Salam əziz uşaqlar. Bugünkü dərsimizin mövzusu epizod, xarakter və ideya dərsinə aid tapşırıqlar olacaq. Bunun üçün biz iş dəftərinin 8-ci səhifəsindəki tapşırıqlarla tanış olacağıq. İlk tapşırığımızın şərtini oxuyaq. Dinlədiyin unudulmuş dost mətnindən verilmiş epizodları ardıcıllıqla sırala. Yəqin ki, ötən dərsimizdə dinlədiyiniz unudulmuş dost mətni yadınızdadır. Gəlin həmin mətni xatırlayaq və bu epizodların ardıcıllığını sıralayaq. Əgər xatırlayırsınızsə, ilk epizodda uşaqların ad günündə əylənməsi epizoduydu. Daha sonra isə tortun şamlarının üfürülməsi epizodu. Bundan sonra Nigarın ad gününə gəlişi və Günayın Nigarın ad günü hədiyyəsini açması epizodu idi. Gəlin növbəti tapşırığımıza baxaq. Cəmil Üstəgəl Mahir və Unudulmuş Dost mətnlərindən seçilmiş epizodları oxu. Nümunəyə uyğun olaraq cədvəli tamamla. Bizim üçün bir nümunə verilib, gəlin biz ikinci sətirdə verilmiş epizoddan başlayaq. O, cəzalanacağını düşünüb, yalan danışdı, öz səhvini dostunun üstünə atdı. Yəqin ki, bu epizoddan hansı obraza aid olduğunu müəyyən etdiniz. Bəli, bu Cəmil idi. Bəs buna sizin münasibətiniz necədir? Əlbəttə ki, biz burada müəyyən etdik ki, Cəmil böhtançıdır, o səhvini boynuna alıb, Kazım müəllimə etiraf etməli idi. Növbəti epizodumuz. O günahkar dostunun adını söyləmədi. Bu isə bizim Mahir idi. Mahir sədaqətlidir, dostunun günahkar olduğunu bilə-bilə dinmədi. Növbəti epizodumuz. Dostu onu ad gününə dəvət etməsə də, o dostundan incimədi, onu təbrik etmək üçün gəldi. Bu isə Nigar obrazı idi. Nigar həqiqətən sədaqətli dostu idi. Günay Nigara qarşı diqqətsiz münasibətinə görə çox peşman olmuşdu. Bax belə uşaqlar, bugünkü dərsimiz sona çatdı. Növbəti dərsimizdə görüşərik. Hələlik.